İndoneziyada davam edən Ruang vulkanı səbəbindən bölgədəki 12 min sakinin təxliyəsinə qərar verilib. Vulkanın püskürdüyü küllər Malayziyaya doğru istiqamətlənib. Vulkanda ən az 3 şiddətli partlayış olub. Nəticədə yaranan kül buludları 5000 metr hündürlüyə qalxıb və 1000 kilometr ərazini əhatə edib. Ətrafa yayılan kül səbəbindən hava nəqliyyatında ciddi problemlər yaşanıb və bölgədəki 7 hava limanında uçuşlar dayandırılıb.